Yeni il yenilənmək, təzə başlanğıçlar etmək üçün idealdır. Məhz yeni il ərəfəsində insanlar bir-birinə ən gözəl diləkləri diləyir, ümidlərini çatdırırlar. Bəs maraqlıdır ki, bu yeni il ərəfəsində xalqımız bir-birinə növbəti il üçün nə arz eləyir? Gəlin onların da fikrini soruşaq. Qarşıdan gələn 2023 hamı üçün şərli olsun. Xoşbəxtlik arzulayıram, arzuları bərəkətlər olsun inşallah. Xalqımıza həyatda nə şirin arzular var, onlarına yetməyini arzu eləyərdim. Xalqımızı Allah öz pənahında saxlasın. Hamının yenini təbrik edirəm. Bu ildə hamınız çoxlu güləsiniz, əylənəsiniz. Sizə yaxşı-yaxşı günlər arzulayıram. Əsas odur ki, hər şey işlər yaxşı geçsin, hamı xoşbəxt olsun. Xalqıma bunu arzulayıram. Hamının bayramını mübarək edirəm. Hamı bayramını qəşək keçirsin. Can sağlığı, firavanlıq, xoşbəxtlik, sülh, əmnamalıq arzulayıram. Allah əsgərimizi, ordumuzu qorusun, prezidentimizi qorusun. Xalqımıza bayramını təbrik edirəm. Xalqımıza firavanlıq, qəşək azadlıq. Allah belə köməyində dursun hökumətimizi. Hamısını Allah sağ eləsin. Qəşək mulcu, bərəkət. Nə lazımdır insana, hər şey onu verirsin. Can sağlığı, uzun ömür, xoşbəxtlik. Hamını yeni ilini təbrik edirəm. Uşaqlar deyib gülsə yaxşı olar. Arzu edirəm ki, bütün körpə balalarımız sağlam böyüsün hər biri. Hər kəsə uzun ömür, can sağlığı arzuluyorum. Hər kəsə uğur düşər olsun. Hər kəsə uzun ömür, can sağlığı diləyirəm. İnşallah yeni ildə nə arzuları, istəklər varsa hər biri yerinə yetər. Ümid varam, hamı öz arzularını həyata keçirə bilər. Ümid varam ki, heç kimin arzusu ürəyində yarımçıq qalmaz. Yəni, əsas olan hədəflərimizə nail olmaq da düşünürəm. Ona görə hədəflərimizə nail olduğumuz müddətcə hər şey bizim üçün yaxşı olacaq. Hamının neyini təbrik edəcəm. Məncə də insanlar yeni ilin onlara gətirə biləcək yeni müjdələrindən. Yəni, yeni ilin sehirlərinə məncə də inansınlar. Məncə hər şey inandıqca başlayır. Buradan bütün Azərbaycanlıları yeni il və həmrəlik bayramı münasibətilə təbrik edirəm. Qarşıdan gələn yeni il bayramınızı, xalqımızı, qalib Azərbaycan ordusunu hamısını təbrik edirəm. Həmişə belə gözə yeni illəri çıxaq. Həmişə vətəniniz bütün olsun, bütün torpaqlarımız aydın olsun.